Əvvəlcə Holdingəməkdaşları ulu öndər Heydər Əliyevin Naftalan şəhərindəki abidəsinə nəqil dəstələr qoyub ehtiramlarını bildiriblər. Sonra Kalik Lid kerəkumlu şəxsiyyətinin adını daşıyan muzey ziyarət edib. Dahi liderin dövlət idarəçiliyindəki sız xidmətləri, muzeyin yaradılması barədə ətraflı məlumat verlilərə bildirilib ki, 1999-cu il 10 may tarixindən fəaliyyət göstərən muzey ümumilli liderin sağlamlığında yaradılan ilk muzeydi və hazırda muzey fondunda 5000-dən çox eksponat mühafizə olunur bildirilib ki, müstəqil Azərbaycanın memarı olan Ulu öndər azad sahibkarlığının inkişafına daim diqqət göstərib və respublikamızın sosial iqtisadi inkişafını bilavasitə sahibkarlıqla, onun tərəqqisi ilə əlaqələndirib. Qeyd edilib ki, zəngin ekspozisiya zalında görkəmli dövlət xadiminin 1990-1993-cü illərdən Ağsuan müxtar respublikası Ali Məclisinin sədri kimi işləyib hazırladığı qəbul etdiyi tarixi qərar və sərəncamlar, imzalanan protokollar və müqavilələr, məktub və teleqramlar istifadə etdi xatirə şeylər, kitab, qəzet, jurnallar və digər dəyərli eksponatlar sərgilənir. Holdingin əməkdaşları muzeyin ekspozisiyası ilə yaxından tanış olub, dahi rəhbərin zəngin dövlətçiliyi və ictimai-siyasi fəaliyyət barədə ətraflı məlumat əldə ediblər. Məddinə Rəhimli, Vurğun Bağirov, Əliyaryev, NTV xəbər.